Müalicəvi mineral suyun bir çox xəstəliklərdə istifadəsi mümkündür. Bura aiddir daha çox həzm sistemi orqanlarının xəstəlikləri, refluks, ezofagit, xroniki qastrit, mədə və 12 barmağın bir çox oraq xəstəlikləri, bağırsaq xəstəlikləri, qaraciyərin xəstəlikləri, bura aiddir xroniki virus hepatitlər və toksiki medikamentoz, qaraciyər zədələnmələri, hətta PID distrofiyası, öd və öd yollarının xəstəliklərində də istifadə oluna bilir. Daha çox xəlsistit, xolangit və öd daşı xəstəliklərində, mədəaltı vəzi xəstəliklərində və daha çox endokrin sistemin xəstəlikləri daha aktualdır. Bura aid pilləmə, şəkərli diabet və qlukoza metabolizması pozğunluqları, lipid mübadilə pozğunluqları. Sidik çıxarıcı orqanların xəstəliklərində isə xroniki pielonefrit, sidik daşı və sair xəstəliklərində mineral süfrə suyu olan müalicəvi sudan istifadə olunması göstərişdir.